Qazaxıstandakı məlum hadisələrdən sonra Ermənistanda belə bir əsassız ümid yaranıb ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının diqqəti bu dəfə Azərbaycan-Ermənistan sərhəddinə yönələ bilər. İstisna etmirəm ki, növbəti günlərdə Ermənistan bu təşkilata rəsmi şəkildə müraciətdə ünvanlasın. Bunu Azərbaycan-Ermənistan dövlət sərhəddinin Kəlbəcər rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribata münasibət bildirən Milli Məclisin deputatı Ceyhun Məmmədov deyir. O 44 günlük müharibə dönəmində olduğu kimi bu dəfə də Ermənistanın bütün ümidlərinin puç olacağını bildirir. Bu təşkilata üzv ölkələrin rəhbərlərinin görüşündə Ermənistan rəhbəri yenidən Azərbaycana qarşı sərsəm bəyanatlar səsləndirdi. Güya Azərbaycan tərəfindən terrorçular döyüşüb və Ermənistan da terora məruz qalıb və bu baxımdan həm əvvəlki dövrdə müharibədə dəstək ala bilmədiyinə görə narazılığını, həm də hazırki mərhələdə bu təşkilatdan kömək və dəstək umduğunu açıq şəkildə ifadə etdi. Və bu onu göstərir ki, Ermənistanın burada əsas məqsədi əvvəlki dövrdə olduğu kimi bu təşkilatı bölgəyə cəlb etməkdir və burada bu prosesdə iştirakını təmin etməkdir. Amma Ermənistan səhv edir, Ermənistan unudur ki, bu təşkilat dəfələrlə Ermənistanın bütün cəhdlərinə baxmayaraq öz mövqeyini bildirib və açıq şəkildə qeyd edib ki, bu prosesdə iştirak etməyəcək. Amma görünən odur ki, Ermənistan həvəslənib və mən hesab edirəm bu Paşinyanın növbəti səhvidir, növbəti avantürist addımıdır və bunun nəticələri də dünən göründü ki, Ermənistan xalqına hansı itkilər hesabına başa gəldi, onların iki postu dağıdıldı. Həyatını itirən onların hərbiçiləri var. Ermənistanın növbəti təxribatı Qarabağ ərazisində deyil, məhz Azərbaycan-Ermənistan sərhəddində törətməsi də bu ölkənin məkirli siyasətindən və gizli planlarından xəbər verir. Burada da məqsəd beynəlxalq ictimaiyyəti aldatmaq və çaşdırmaqdır. Bununla Ermənistan göstərmək istəyir ki, hazırda proses Qarabağda getmir. Söhbət Ermənistanın beynəlxalq hüquqla təsbit olunmuş, tanınmış ərazilərindən gedir və bugün həmin ərazilərdə Ermənistan güya Azərbaycanın təcavüzünə məruz qalıb, terroruna məruz qalıb və bununla da müəyyən bir mesajları vermək istəyir. Həm də beynəlxalq qurumlara da müraciət edərək dəstək almaq istəyir və bununla göstərmək istəyir ki, güya Azərbaycanın Ermənistana qarşı təcavüzü davam edir. Əvvəlki dövrdə bu Qarabağda baş verdi. İndi isə artıq Azərbaycan biraz da irəli gedərək Ermənistan ərazisinə hücum edir, yeni torpaqlar işğal etmək istəyir və bu məqsədli bir addımdır ki, həm də artıq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına da bununla bir mesaj verir ki, söhbət Qarabağdan yox, Ermənistan ərazilərindən gedir. Bu arada bəzi beynəlxalq qurumlar Azərbaycan-Ermənistan sərhəddində Ermənistanın törətdiyi təxribata münasibət bildirib. Avropa İttifaqı insidentlərin və itkilərin yenidən baş verməsi ilə bağlı xəbərlərdən dərin narahatlıq keçirdiyini dilə gətirib. İttifaqın rəsmisi təmsil etdiyi qurumun tərəflərlə əməkdaşlığa hazır olduğunu bildirib. Ermənistan-Azərbaycan dövlət sərhəddinin delimitasiyası və demarkasiyasına dair dəstəyini bir daha bəyan edib. Xatırladaq ki, Azərbaycan-Ermənistan dövlət sərhəddinin Kəlbəcər rayonu istiqamətində yanvarın 11-i günorta saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuz müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əskər Nəzərov Ayaz Azəroğlu şəhid olub. İnsidentlə bağlı artıq Kəlbəcər hərbi prokurorluğunda cinayət işi açılıb. Müdafiə Nazirliyi yanvarın 11-i gecə saat 23:20-dən 12-si səhər saat 05:10-adək də Ermənistan Silahlı Qüvvələri bölmələrinin Kəlbəcər-Tovuz rayonları istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlar və iri çaplı pulemyotlardan fasilələrlə atəşə tutduğunu bildirib. Ermənistanın xüsusi səbəb olmadan və müvafiq üç tərəfli bəyanatlarla üzərinə götürdüyü öhdəlikləri pozaraq iki dövlətin sərhəddi boyunca vəziyyəti gərginləşdirməsi
məqsəd yönlü hərbi təxribat və hərbi avansiyuradır. Bütün hallarda Azərbaycan ordusunun bölmələri tərəfindən qarşı tərəfə adekvat və mütənasib cavab verilib. Hazırda qeyd olunan istiqamətlərdə nisbi sakitlikdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Ermənistan tərəfindən iki ölkənin dövlət sərhəddi boyunca qəsdən vəziyyətin yenidən gərginləşdirilməsi cəhdlərinin təkrarlana biləcəyini istisna etməyərək, Azərbaycan ordusunun bölmələri gücləndirilmiş rejimdə ölkəmizin suveren ərazilərini və sərhədlərinin təhlükəsizliyini qoruyur deyə Müdafiə Nazirliyinin məlumatında bildirilir.